Süni intellekt şirkətləri data mərkəzlərini kosmosda yerləşdirə bilərlər. Bəli, səhv eşitmədiniz. Hazırda OpenAI, Microsoft, Google və digər nəhəng şirkətlər bu ideyanı reallığa çevirmək üçün yollar axtarırlar. Bəs niyə? Səbəb enerji məsələsidir. Bugün sürətlə inkişaf edən süni intellekt xidmətləri özü ilə birlikdə bir çox problemlər də gətiriblər və bunlardan bəlkə də ən aktualı enerji məsələsidir. Süni intellekt xidmətləri enerji resurslarını kütləvi şəkildə istismar edirlər və bu templə davam etsə, bir neçə il sonra yerdə istehsal olunan enerji bu xidmətlərə kifayət etməyə bilər. Buna görə böyük şirkətlər artıq kosmos barədə düşünürlər. Lakin bu çox riskli və maliyyə yükü böyük layihə hesab olunur. Ona görə daha tez istifadəyə verilməsi mümkün olan və daha ucuz layihələrlə bağlı da iş görülür. Bunlardan biri OpenAI şirkətinin baş icraçı direktoru Sam Altman'ın da iştirak etdiyi Helion Energy adlı təşəbbüsdür. Helion Energy ilk dəfə olaraq nüvə sintezi ilə elektrik enerjisi əldə etməyə çalışır. İşlər qaydasında getsə, 2028-ci ildə şirkət elektrik enerji istehsalına başlayacaq və bu elektrik enerjisi xərclərini xeyli azaldacaq. Şirkət ilk olaraq Microsoft şirkətinin data mərkəzlərini elektriklə təmin edəcək. Daha sonra OpenAI data mərkəzinə elektrik enerjisinin ötürülməsinə başlanılacaq. Layihə uğurla ərsəyə gəlsə, süni intellekt texnologiyalarının inkişafı fonunda artan enerji tələbatını tamamilə ödəmək mümkün ola bilər.